Sumqayıt şəhəri 15-ci məhəllə 5 nömrəli yataqxanada yaşayan Şahlar Verdiyev və övladı Qızılgül Verdiyeva kanalımıza müraciət edərək problemlərini bildiriblər. Belə ki, ailə 1988-ci ildən məcburi köçkün olaraq sözü gedən yataqxanaya köçüb. 2010-cu ildə mədəsindən əməliyyat olunan Şahlar Verdiyev 2011-ci ildə xəstəliyinə görə aylık müavinət almağa başlayıb. Bir müddət sonra Qızılgül Verdiyeva ailə həyatı qurub. Daha sonra həyat yoldaşından ayrılarak övladları ilə birlikdə atasının yanına köçüb. Bu vəziyyətdə yaşamağın çox çətin olduğu qənaətinə gələrək dəfələrlə aidiyyatı qurumlara orta təmirli bir ev üçün müraciətlər etsə də müraciətləri cavabsız qalıb. Bu müddət ərzində 16 dəfə müxtəlif nahiyələrindən əməliyyat olunan atası Şahlar Verdiyevin 2021-ci il 25 may tarixində xəstəxanada yatmadığı əsas gətirilərək aylık müavinəti kəsilib. Hal-hazırda ailə sözü gedən problemlərlə bağlı kanalımız vasitəsilə Azərbaycan Respublikası Prezidenti İlham Əliyevdən kömək istəyirlər. Təfərrüatlar video reportajda. 1988-ci ildə Daşınıq Sükun Partiyasının üzvlərindən oradan qaçqın düşmüşük. 88-də yerləşmişəm Sumqayıt şəhərində belə bir dənə yataqxanaya. Yüzü balan. Sumqayıt şəhəri 15-ci məhəllə, 5 nömrə yataqxana, otaq 27, mənzil 42B. Mənim müraciətim ondan ibarətdir ki, mən 2010-cu ildə əməliyyat oldum. Mən mədəm yaraydı. Mədəmdən getdim, mədəmdən. Sonra mədəm yası kəsdilər, ödümü çatdılar, turladılar. Qaraciyarımın yarısını kəsdilər, turladılar. Yazdılar orada ki, sənin vəziyyətin budur. Çox ağır arızlıqlı vəziyyətdəsən. Həkimin verildiyi birinci kağıda yazılıb o ki, bu seroza doğru gedir. Məndə də həm asmaya doğru gedir, həm seroza doğru gedir. 2011-ci ildə cənab prezidentin təşəbbüsü ilə mən pensiyaya daxil oldum, pensiyaya həkim kağızlarından qəbul olundum, mən pensiyamı aldım 2021-in mayın 25-inə qədər. 2021-in mayın 25-indən sonra mənə getdim, daxil oldum həkimə. Həkimlər mənə göndəriş verdi, göndərdi, getdi. Bakıdan internat cavab gəldi. Məni göndərdilər, buradan Sumqayıtdan 2 saylı poliklinikadan göndərdilər. 9-cu mikrofonda Vitekin sədri Arız doktorun yanına. Arız doktor mənə qayıtdı ki, sənə əlilik qrupası düşür. Sən get, Lükü, baş idariyə mən daxil oldum. Birinci otaqdan qəbul elədilər, baxdılar. Göndərdilər 9-cu otağa, cərrahın yanına. Cərrah qayıtdı ki, səni yayılsın, bu nədir belə? Qaldı məni 3-cü mərtəbiyə. Orada oturan ikinci masada yoğun kök dolu həkim vardı onun yanına. Adım bilmirəm həkimin. Yalan deyə bilməyəcəm. İkinci masada oturan həkimdir. Qayıt ki, sənə internet cavabını mən vermişəm. Həkim, səbəb nədir? Bəs sən xəstəxanada yatmamısan. Dedim, həkim, mən 16 dəfə əməliyyat olmuşam. 20 dəfə mən xəstəxanada yatmışam. Bu da mənim epikrizlərim. Mənim 36 dənə 2010-cu ildən bəri 36 dənə epikrizlərim var. Siz necə deyə bilərsiniz ki, sənət düşmür? Yaxşı, bundan qabaqda işləyən həkimlər nətər oldu, düşdü, indi düşmür. Bəs pankreatik xəstəliyinə sizə düşmür. Siz gərək arıqlayardınız, gözünüz kör olardı, qıçınız yox olardı, qolunuz yox olardı, onda bəlkə sizə qrupa düşərdim. Belə bu vəziyyətlə mən sizi intina verib göndərmişəm ki, gedəsiniz pavtor maniyə. Mən də, üzr istəyirəm, ağciyər üstündən belə hamısa keçmişəm, hamısından. Mənim bu müraciətim cənab Ali Başkomandan Prezident İlham Əliyevədir. Cənab Prezident, sizin təşəbbüsünüzlə mən çıxmışam pensiyaya. Sizə mən məşruq göndərmişəm. Birini göndərmişəm. İkincini bir daha da göndərəcəm. Cənab Prezident, sizdən xahiş edib bildirəm ki, imkanı daxildə mənim qrupamı özünüz təyin etmişsiniz. Yenə də xahiş edirəm, mənim əlliyimi özünüz bərpa edəsiniz. Mən bu vəziyyətlə, həkimlər bayaq mənə baxır, deyir ki, bu vəziyyətlə sən heç bir kilo verəcək sənə olmaz. Bəli, bu deyə burada da yazıblar. Yazıb ki, tijolo robota nelizya. Yəni, ağır iş, yüngül iş var, ümumiyyətlə 0 dərəcədir. Buna olmaz. Sumqayıt şəhərində, 2 saylı parkinqiya, bugün daxil olmuşam. Mənə qayıtdı ki, biz yazıb verəcək, gedəcək. Təzdən internet gələcək. Dur ki, sən get nazirliyə, nazirlikdən məsələn həll elə. Ki, qrupan orada təyin elə, heç olmasa pensiyan oradan qrupan düzət, oradan düzətsin gəlsin. Biz yazıb verəcək, gələn internet gələcək. 2 aydır mənim pensiyamı dandırıblar. Niyə təsəbəb? Səbəb odur ki, deyirsən, xəstəxanada yatmamısan. Mən də bu qədər epikrizlərim var. Mən 2012-ci il may ayının 25-indən 2021 may ayının 25-ə qədər pensiya almışam. 16 dəfə üstə əməliyyat olmuşam. 16 dəfə.
16 dəfə əməliyyat olmuşam. İplus, 20 dəfə xəstəxanada yatmışam. Sarıqayadan tutmuş, Sumqayıtdan tutmuş, Bakıdan tutmuş, Qaraqareyevdən tutmuş, yəni belə hamısı var. Birinci tarixim bir də budur, buradadır. Birinci ələb vələn birincisi. Bu mənim yaxşı sənətim ola ola. Mənə niyə qrupa düşmür? Cənab prezident, baba sizin həkimlərin birinci verdiyi stasional qayda qanunla, Bu da ha, həmən kağızlarıma baba bu da ha. Həkimlərin verdiyi talonu kağızı budur. Mənim aidiyyatik qurumlardan tələbim odur ki, mən xarş edirəm ki, mənim pensiyamı bərpa eləyəsiniz, köməliyə mənim pensiyamı bərpa eləyəsiniz yerinə. Özüm əməliyyata getməliyəm, ehtiyacım var, ağır vəziyyətdəyəm, çox ağır anacılıq vəziyyətdəyəm, özüm əməliyyata getməliyəm. Eksperimentalı saxladı ki, sənin bronxlarında çatmır, nə hava yolun işləmir, sənin ciyarların budur, sənin vəziyyətin budur, mənim qara ciyarımı yasakası götürüblər, tulluyublar. Qayıtdılar ki, sənin, bəli, sənə hara gedin deyə sənə düşür. Amma burada nazirlər deyir ki, sizə düşmür. 1989-cu ildə anadan olmuşam. Ta ki, o vaxt, 2 il bundan, elə bir, belə deyək də, o 1989-cu ildə biz elə bir, başqa bir obşteldə qaldıq 2 il. Ondan sonra, sağ olsun, dövlət bizə belə bir sığınacaq bir yer verdi. Ta ki, biz burada, demək olar, 32 ildir biz buradayıq. Sağ olsun, ulu öndərimiz o vaxtlar, rəhmətli babam, ona nətər deyirlər, sinif yoldaşı olubdu. Bir yerdə olmayaraq, baxmayaraq, ekiz qardaşıma buranı bizə veriblər. Ta ki, 32 ildir biz burada elə qalmışıq. Mən də özüm bir, belə deyək, iki evladım var. Bir qızım var, Gözdən Əlil, bir dənə də oğlum var. Özüm də boşanıb gəlmişəm Atamgilin üstünə. Mən də sığınacağa yerim yoxdur. Arxada bu gördüyünüz dağılmış, uçulmuş, inşallah çıxanda mən sizə göstərərəm. Bu dağılmış, uçulmuş obşteldə mən özümə bir yer istədim ki, nə kiraya qalmayayım, mənim kiraya qalmağa imkanım yoxdur. Heç olmasa işləməyə mənim, yəni əlil uşağım var, nətər deyim, oğlum, nətər deyim, gələcəyin əsgərim böyüdürəm. Necə ki, hamısı biz kasıblardan çıxdı da, biz kasıblar gedib aldıq da o torpağı, o vətəni, o qanı, o hər şeyi. Sağ olsunlar əskərlərimiz, sağ olsunlar qazilərimiz, biz kasıblar elədik də, hansı varlının balası Xanberdən düşüb oturdu şeydə, tankda. Olmadı axı, biz elə bir şey görmədik. Gəlin haqqına deyəyin də hər şeyi. Mənim indi bilirsiniz müraciətim kimədir. Cənab prezident, müraciətim sizədir. Xahiş edirəm, imkan daxilində. Mənim bu qədər mən sizə 2010-dan indiyə qədər mən sizə ərizə yazıram. Mən yönləndirirlər, o tərəfə yönləndirirlər. Gedirəm evlər idarəsinə. Sevda xanım mənə göndərir, nədir, 4-cü, 8-ci kuryonda evlər idarəsinə. Məni o tərəfdən o yana göndərirlər, bu tərəfdən bu yana göndərirlər. Gəh o yana gedirəm, gəh bu yana gedirəm. Mənim yəni sadəcə olaraq xahiş edirəm, cənab prezident. Bax, vallahi, billahi deyirəm, and olsun bizi yaradan Allaha deyirəm. Bu yazılan məktubların hamısı, hələ çoxunu mən day görmüşəm, day baxmamışsınız, day mən də qoymuşam onu bir qırağa. Bu qədər mən, evimdə bu qədər mənim əlilim var. Mən bu əlillərin içində yaşayıram. Bax, bu boyda ərizə yazmışam sizə, nə qədər mən ərizə yazmışam, hamısı da faktı. Xəstə nətər deyim, mən uşaq yetişdirirəm, mən xəstə qardaşım var, xəstə anam var, xəstə atam var, mən onların yanında qala bilmirəm, mənə də başa düşür. Mən də Azərbaycan vətəndaşıyam, mən neyiniyim, mən gedim kimə müraciət eləyim, xahiş edirəm mənim müraciətimə. Baxın, mənə bir balaca da olsa, demirəm mənə villa verin. Balaca bir sığınacaq da olsa, verin mənə, mən balalarımla orada yaşayayım. Valla yaşaya bilmirəm mən. Allah, əzab çəkirəm mən. Zülüm çəkirəm. Burada polun üstündə yatıram uşağımla. Amandı ki, xəstə qardaşım üstündən keçər. Amandı qolu sınar, amandı başı dağılar. Belə uşaq saxlamaq olar. Özündə gördün ki, biz kasıblar qutardıq bu vətəni. Canımızı, qanımızı qoyduq bu vətənə. Siz də eləyin də bizə. Qurban olum, sizdən aşağı olanlar sizi saymırlar. Heç biri vecinə almırlar. Oradan ora göndərirlər, buradan ora göndərirlər. Bey, budur və budur. Valla bu xain neydi? Adicə mən uçuq daxma istədim. Buradan uçuq daxma istədim ki, mənə uçuq daxma verin. Budur, mənə vermədilər. Deyirlər, nə danışırsan, olmaz e. Və kimə verirlər bunu? Mən demədim ki, mənə villa verin. Mən deyirəm, uçuq daxma verin mənə. Balalarımı orada saxlayım. Özüm də xadiməyəm. Onun evində, bunun evində yorğan döşək. Sırmaqla əlim, əyağım nə gündədir mənim. Belə olmaz, valla belə olmaz. Səndən xahiş edirəm. Baxa bilirsən bizim ərizələrimizə, bax. Baxa bilmirsənsə, baxanı qoyun otursun orada. Olmaz e belə, valla biz yaşamırıq. Biz sürünürük. Buna yaşamaq deməzlər, bu sürünməkdir.
Dayı valla ölümümüz çatır. Valla gəlin adamlarımızdan birini göndərin. Gəlsin oturduğumuz yerdə. Valla öldürsün. Bəlkə də gedib cənnətə düşərik. Xahiş edirəm cənab prezident. İmkan daxilində bizi nəzərə al. Mənim sözüm Mehriban xanım. Cənab prezident sizədir. İndi Allah xətrinə göydə Allah yerdə sizi demişəm. Və sizdən artıq dərəcədə xahiş edirəm ki, məni öz qəbulunuza yazasınız. Mən sizin qəbulunuzda, ya sizin, ya da yoldaşınızın qəbulunda olmaq istəyirəm. Və xahiş edirəm ki, artıq dərəcədə bir Azərbaycan vətəndaşı kimi, bir kasıb balası kimi məni öz qəbulunuza, özünüz alasınız. Və onunla da bağlı olaraq mən öz nömrəmi də sizə müraciət edirəm ki, xahiş edirəm bu nömrə ilə ola bilər ki, yəni nətər deyim, məktublarımı da görməmişsiniz, cavablarımı düz 2010-dan indiyə qədər mən sizə məktublar dayanmadan yazıram. Amma daha ucu tükənmişəm. Valla ucu səbrim yoxdur. Allah haqqı ucu intihar həddinə gəlib çıxmışam. Ucu valla yaşamaq istəmirəm. Allah haqqı ucu yaşaya bilmirəm mən. Mənə kömək eləyin. Mən ucu çırpınıram. Qəfəsdə çırpınıram. Burada necə yaşayayım mən? Xəstə uşaq, xəstə atam, xəstə anam, sağlam evlat böyüdürəm. Gələcəyin əsgərin yetişdirirəm. Bugün səhər aparacaq, valla əsgər olan kimi valla boynundan tutub aparacaqsınız. Heç olmasa eləyin də, demirəm bu qədər eləyin. Heç olmasa bu qədər də olsa belə, nəsə mənim üçün eləyin, balam üçün eləyin də, bir daxma, bir balaca daxma da olsa belə, mənə onu verin, xahiş edirəm. Yataxana da olsa belə, bir otaqlı yataxana da olsa belə, onu mənə verin. Çünki qala bilmirəm. Yerim yox, yurdum yox, yerdə yatıram. Uşağımla bir yerdə. Və sizə müraciət etdiyim üçün də, nömrəmi də müraciət edirəm ki, bəlkə nömrəmlə əlaqə saxlayarsınız. 055-258-8990. Xahiş edirəm, nə olar, nəzərə alın məni. Bir əsgər anası kimi, bir gələcəyin, nətər deyim, evlad anası kimi. Xahiş edirəm, yalvarıram. Baxın, mənim bu məktublarımı, bu cavabları susuz qoymayın. Xahiş edirəm sizdən. Mənə kömək eləyin. Mən ucu çırpınıram, qəfəsdəyəm. Qaçmaq istəyirəm, canımı qutarmaq istəyirəm. Mənə bir balaca yer də ver ki, balalarımı aparım, orada saxlayım. Onsuz da mən əlim əyağım həmişə əziyyət içində olub. Mən işdən qorxan adam olmamışam, işdən qaçan adam olmamışam. Mən işin ən zülümünə girmişəm. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə dərc etməyə hazırıq.